Dünyanın ən nüfuzlu mükafatlarından biri olan Nobel mükafatının məbləği artırılır. Məlumata əsasən, Nobel Fondunun Direktorlar Şurası mükafatın məbləğini artırmaq qərarına gəlib. Qeyd olunur ki, 2020-ci ildən etibarən Nobel mükafatının məbləği 10 milyon İsveç kronu, təqribən 1,1 milyon ABŞ dolları təşkil edəcək. Nobel Fondundan bildirilib ki, 2012-ci ildən bu yana qurumun büdcəsinin 3 milyard kronundan 4,6 milyard krona çatdırılması mükafatın məbləğini artırmağa imkan verir. Nobel mükafatı üzrə məbləğ artımı bütün kateqoriyaları əhatə edəcək.